İstanbulda 44 günlük vətən müharibəsində əldə edilən şanlı zəfərin birinci il dönümü və dahi Azərbaycan şair Nizami Gəncəvinin 880 illik yubileyi münasibəti ilə musiqi axşamı keçirilir. Tədbir ölkəmizin İstanbuldakı Baş Konsulluğu və Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondunun birgə təşkilatçılığı ilə baş tutub. Konsertdə fondun himayəsi altında yaradılan Dədə Qorqud Kamera Orkestrinin ifasında ölkəmizi Üzeyir Hacıbəyli, Fikrat Əmirov, Niyazi, Asəf Zeynallı, Qara Qarayev, Vaqif Adgözəlov, Həsən Rızayev, Arif Məlikov və Fərhad Bədəlbəyli kimi görkəmli musiqiçilərinin əsərləri səsləndirilib. Musiqi gecəsinin bədii rəhbəri və dirijoru Azərbaycanın xalq artisti Yalçın Adgözəlovdur. Tədbirdə Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov, Mədəniyyət Naziri Anar Kərimov, Türkiyənin Mədəniyyət və Turizm Nazirinin müavini Ahmet Misbah Demirzan, ölkəmizin İstanbuldakı Baş Konsulu Nərminə Mustafayeva, Azərbaycanın Türkiyədəki səfiri Rəşad Məmmədov, xalq yazıçısı Elçin Əfəndiyev, Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondunun prezidenti Günay Əfəndiyeva, iki qardaş ölkənin elm, mədəniyyət və ictimaiyyət nümayəndələri iştirak ediblər. Akif Şükərimli, Elçin Əsəd. Yenilik gündəlik bilgi paylaşımı üçün.